Əllər və dırnaqlar qadınların ən diqqət çəkici yerləridir. Baxımsız əllər irəlidəki yaşlarda yaşlılıq əlamətlərini dərhal əks etdirir. Hər bir xanım dırnaqlarının daha orijinal görünməsinə çalışır. Gözəl və sağlam dırnaqlara sahib olmaq hər bir qadının arzusudur. Qışın boz aylarında əhval-ruhiyyəmizi rəngarəng etməyin incə nüanslarından biri də əlbəttə dırnaqlarımızdır. Ancaq mən bugün sizə rəngarəng olmaqla yanaşı, sağlam və baxımlı dırnağın sirlərini açıqlayacağım. Günlər, bezdim çay içməkdən, çox xaşım. Get dırnaqları vücud, 5 saatdir burada səni gözləyirəm, tez. Getdim. Bu məkanda müştərilərdən əlavə manikür ustaları üçün master klaslar da mövcuddur. Siz də peşəkar olmaq istəyirsinizsə, Kseniya xanımın tövsiyələrini dinləyin. Emi Dırnaq Məktəbi istər manikür, istər pedikür üçün bütün yeniliklərlə üzdə olan bir mərkəzdir. Bizim mərkəz dünyanın bütün ölkələrində, ümumilikdə isə 27 nümayəndəlikdə fəaliyyət göstərir. Biz müştərilərin ən şıq və orijinal dırnaqlarını böyük zövq və yeniliklə yaradırıq. Manikür və pedikür kursları, həmçinin sağlam dırnaq qaynağı, dırnaqların uzun müddət qalmasının və manikürün pozulmamasının sirləri Emi Manikür Məktəbindədir. Enatarina Miroşniçenkonun manikür ustaları bütün dünyada tanınırlar. Elə bir manikür mərkəzi yoxdur ki, Emi Manikür Məktəbinin ustası ilə çalışmaq istəməsin. Dəyərli xanımlar və manikür ustaları, Emi mərkəzinə mütləq baş çəkin. İlk dəfədən sevəcəyiniz bu məkan artıq sizin tez-tez ziyarət edəcəyiniz bir yerə çevriləcək. Gülər üzlü personal, yüksək dərəcəli və peşəkar ustalardan arzuladığınız dırnaqlar, həmçinin də master klaslar Emi Manikür Məktəbində.